Mən nağı yavaş efek fikirləşim. Yox, belə başlayayım. Yox, olmadı. Olan kəsərsiz. Mən özümü bir uğurlu qadın olaraq görürdüm. Həyatımı yalnız ev işləri görməklə təsəvvür edeyim. Yəni, bunu heç vaxt düşünməmişəm. Yoldaşım işdən evə gələndə mən ona bildirdim ki, müəllimlərin işə qəbulu imtihanla keçiriləcək, mən bu imtihanda iştirak eləmək istəyirəm. O dedi ki, mən yox dedim. Əgər bir də bu söhbət davam eləsə, mən sənin barmaqlarını qıraram. Əlimi rahat şəkildə uzatdım ki, qıra bilərsən barmaqlarımı və mən belə deyən kimi o da yapışdı, mənim barmağımı qırdı. Bu barmağımı qırdı mənim. Respublika üzrə rekord balı yığdım. Həmin bal ilə məni yerləşdirdi Təhsil Nazirliyi Xırdalan şəhər tam orta məktəbə. Yoldaşım tam şəkildə yenə də etiraz elədi, amma qaynatam yenidən işə qarışdı. Bu ailə dağılmayacaq. Şəfək mənim gəlinim ən gözəl yolu seçib. Mən razıyam, sizin Bakıya getməyinizə razıyam. Və beləcə biz köçdük, gəldik Bakıya. Fürsət gəzirdim ki, imtihana necə gedim, imtihanda necə iştirak edeyim. Çünki mən yoldaşıma desəydim, icazə verməyəcəkdi. Məcbur qaldım, mən ona seminara gedirəm dedim və imtihanda iştirak elədim. Qəbul oldum Bakı Dövlət Universitetinə dövlət sifarişi əsasında. Ki, hazırlıqların gün-gündən çoxalması məndə bir ideya formalaşdırdı. Yəni, mən kurs açmaq qərarına gəldim. 6-7 minə qədər borc pul götürdüm. Yeri arenda elədim, lazım olan avadanlıqları aldım və kursu yaratdıq. Oturub evdə kursa ad fikirləşdik ki, necə eləyək ki, buna kursa ad qoyaq və bu ad bizə uğur gətirsin. Və sonda belə bir qərara gəldik ki, elə mənim övladlarımın adının baş hərfi verilsin bu kursa. MM Akademiya Tədris Mərkəzi Mahmud və Mahinur bir yerə pulları üst-üstə yığıb bu borcu qaytarmaq lazım idi. Ona görə də təmizlik aparan işçi belə tutmadım. Hər gün səhərlər kursda mən rəhbər vəzifəni yerinə yetirirdim. Gün orta uşaqlar məktəbdən çıxıb gələndən sonra orada müəllim vəzifəsini yerinə yetirirdim. Axşamlar hər kəs gedəndən sonra təmizlik aparan işçi vəzifəsini yerinə yetirirdim. Və kursun ilk birinci ilində artıq biz çox uğurlu nəticə verdik. Biz ikinci filialı yaratdıq. Üçüncü filial haqqında düşünürük. Magistraturanı bitirəndən sonra əslində heç mənim təhsilimi davam etmək niyyətim yox idi. Hazırda Bakı Dövlət Universitetinin doktorantura pilləsində dil nəzəriyyəsi ixtisası üzrə dövlət sifarişi əsasında təhsil alıram. Sadəcə şəkilçilərə əzbər bilməlisiniz ki, hansı çıxılmış şəkildə bilmiş olsun, belə heç bir bilirdim ki, bir gün mənim qaynanam məni başqa gəlinlərə nümunə çəkəcək. Cəmiyyətin ən böyük uğuru xanımların uğur qazanmasıdır. Kişilər mənə topa qoyub atacaq.